5t = 45. tk = 1 olarsa, k nəyə bərabərdir? 5t = 45. Bu çox asan bir tənlikdir. Hər iki tərəfi 5-ə bölürük. t = 9 alınır. tk = 1. t-nin nəyə bərabər olduğunu bilirik. t = 9. 9k = 1. Hər iki tərəfi 9-a bölürük k = 9/1. Doğru cavabı tapdıq. Çox asan misal idi. Davam edək. Növbəti misal. Fərqli bir rəngdən istifadə edək. Pəncərəni 2 santimetr qaldırmaq üçün valı 4 dəfə tam fırlatmaq lazımdır. 4 tam fırlanma tətbiq edilməlidir. Pəncərəni 3 tam 1/2 santimetr qaldırmaq üçün neçə fırlanma tətbiq edilməlidir? Hesablayaq. 2 santimetrə 4 fırlanma Bunu bir qədər sadələşdirə bilərik. Pəncərəni 1 santimetr qaldırmaq üçün 2 fırlanma tətbiq edilməlidir. Doğrudur? 1 santimetrə 2 fırlanma tətbiq edilir. 1/2 santimetrə 1 fırlanma tətbiq edilir. Bunu sadə formada yazaq. 1 santimetrə 2 fırlanma tətbiq edilir. Burada sadəcə tərəfləri 2-yə bölürük. 2 santimetrə 4 fırlanma tətbiq edilirsə, deməli 1 santimetrə 2 fırlanma tətbiq edilir. Pəncərəni 3 tam 1/2 santimetr qaldırmaq üçün neçə fırlanma tətbiq etməli olduğumuzu tapmalıyıq. 3 tam 1/2 santimetr. Hesablayaq. 3 tam 1/2 santimetr. Burada nisbət tətbiq edə bilərik. 2 santimetrə 4 fırlanma, 3 tam 1/2 santimetrə x fırlanma tətbiq edilir. 3 tam 1/2 kəsrini 3.5 və ya 2/7 kimi yaza bilərik. Qarşılıqlı vurma tətbiq edək. 4 * 2/7 = 2x. Sadələşdirək. 14 = 2x. x = 7. Doğru cavabı tapdıq. Davam edək. x/y = 3/2 olarsa, 3x/2y nəyə bərabərdir? Bunun cavabını necə tapa bilərik? x/y = 3/2. Hər iki tərəfi 3-ə vuraq. Bu tərəfi 3-ə vururuqsa, bu tərəfi də 3-ə vurmalıyıq. Daha sonra hər iki tərəfi 1/2-ə vururuq. Hesablayaq. Hər iki tərəfi 2-yə vururuq. 3x və 2y alınır. 2 * 3 = 6. 3 * 2 = 6. Bu 1-ə bərabərdir. Doğru cavabı tapdıq. Davam edək. Belə bir fiqur verilmişdir. Bəzi nöqtələri qeyd edək. N, P, T, R və S. O nöqtəsi. Burada belə bir bucaq formalaşır. Bu bucağı Y adlandıraq. Y dərəcə. Bu bucaq 20 dərəcədir. Bu bucaq düzbucaqdır. Bu bucaq isə X dərəcədir. Davam edək. Verilənlərə nəzər salaq. PS və TR O nöqtəsində kəsişir. Davam edək. O n xətti p-s-ə perpendikulyardır. Bu perpendikulyarlıq işarəsidir. R hərfinə bənzəyir. Bunlar perpendikulyardır. y-x nəyə bərabərdir? Maraqlıdır. Belə bir sual yaranır. y-nin qarşısındakı bucaq hansıdır? Bildiyiniz kimi qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. İki xətt bir-biri ilə kəsişdikdə alınan bu bucaq bu bucağa bərabər olur. Y bucağının qarısındakı bucaq hansıdır? Bu bucaq Y-nin qarısındakı bucaqdır. Bütün bu bucaq. Bu bucaq nəyə bərabərdir? X + 90 dərəcə. Doğrudur. X + 90. Bu bütün bucaqdır. Bu hissəni bu hissəyə əlavə etdik. Bütün bu bucaq Y-ə bərabərdir. Burada çəkilənlər bir qədər qarışıq görünə bilər. Bu 20 dərəcədir. Bunların heç bir əhəmiyyəti yoxdur. Y bucağı bu bucağa bərabərdir. Bütün bucağın ölçüsü isə 90 dərəcə üstəgəl x-ə bərabərdir. Hər iki tərəfdən x - y - x = 90. Bu qədər. Doğru cavabı tapdıq. Bu qədər.